Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bu ilin soyuq mart ayında daha bir maraqlı hadisə ilə yadda qaldı. Bolqarlı yağışlı mart ayında yaz fəslinə xas olmayan şaxta ilə əlaqədar Göygölün suyu donaraq buz bağlayıb. Bu barədə bioloji müxtəlifliyin qorunması xidmətinin rəisi Firudin Əliyev deyib. O deyib ki, hazırda gölün üzərində 2-3 santimetr qalınlığında buz qat yaranıb. Bu da son illərin görünməyən təbiət hadisələrindəndir. Firudin Əliyevin sözlərinə görə bahar fəslində Göygölün buz qatına bağlanması turistlərin də böyük marağına səbəb olub. Yaz dövründə çox nadir hallarda qeydə alınan bu mənzərəni görmək üçün ziyarətçilər tətil günlərində Göygöl Milli Parkına gəlməyə gecikmiş qış mənzərəsində zövq almağı və istirahət etməyə dəvət edirik.